biz problemler içinde yaşayırız. Biz problemlerimizi bilmirik kime deyək. Bu icra başçısı burada oturub ki, şəxsləri qəbul edib problemi həll eləsin. Bu icra başçısı yoxsa dövlətdən maaşını alıb öz üçün həyatını sürmək üçün oturmuyubdur. Kanalımıza Cəbrayıl rayonunun Mərzək kənd sakini Agün Mehdiyeva müraciət edərək, icra hakimiyyətinin onlarla və onların problemi ilə maraqlanmadığını deyir. Şikayetçi icrada Kamal adlı şəxsin ona vədlər verdiyini desə də, sonradan vədlərə əməl etmədiyini bildirir. Şikayetçi onu da əlavə edir ki, icra başçının və digər şəxslərin torpaqları aldığını və oradan əldə etdikləri məhsulları isə qış aylarında baha qiymətə satdıqlarını deyir və üzünü ölkə başçı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal 13 olarak karşı tarafın da mövqeyini işıqlandırmağa hazırıq. Daha etraflı şikayetçinin öz dilinden eşidir. Mən Mehdiyeva Aygün, Allah verdi kızı, Cəbrayılın Məzrək kənd sakiniyəm. Hal-hazırda Cəbrayıl qəsəbələrində yaşayıram. Biləsuar ərazisində yerləşəm. 6 sayılı qəsəbənin 101-ci evində yaşayıram. Mən buradan Kanal 13'ə çıxmaqda məqsədim problemlərimizə görə Kanal 13 vasitəsilə biz səsimizi prezidentə çatdırmaq istəyirik. Cənab prezident, bizim şikayətimiz Cəbrayıl rayonunun icra hakimiyyəti Kamal adlı şəxsdəndir. Mən isə ona bəy də, müəllim də demək istəmərəm, çünki o adam layiq adam nə görünüşdən, nə hərəkətdən, nə davranışdan deyil. Biz problemler içinde yaşayırıq, biz problemlerimizi bilmirik kime deyək. Probleme göre bu icra başçısı burada oturub ki, şəxsləri qəbul edib problemin həll eləsin. Bu icra başçısı yoxsa dövlətdən maaşını alıb öz üçün həyatını sürmək üçün oturmuyubdur. Başına da yığdığı bir grup şəxs var ki, onun böyründə Şahin, Tahtıq və Fəridə. Bunlar hamısı oturub orada öz üçün günlərin sayırlar, öz üçün maaş alıb həyat sürürlər. Onlar cəmaatın heç bir problemi ilə maraqlanmırlar. Şəxsən o cəmaat dediyimin biri də mənəm. Mən evdə şəkər xəstəsi bir qadın, ana saxlayıram. 250 manat pensiya ilə. Mənim ailəmdə, mənim bacım, üç uşağı, yoldaşı, heç birində iş yoxdur. Şəxsən mənim özüm onun üçün iş tələb eləyirəm ki, yəni mən ancaq anamı saxlaya bilirəm. Mən durub gedib yedim, 5 baş külfəti öftəliyimə götürüb saxlaya bilmirəm. Mənim bacım dəfələrlə icra hakimiyyətində olub. Dəfələrlə bacımın üstünə polis tökübdü, dəfələrlə bacıma təzyiqlər göstərirdi ki, mən heç kimə iş vermək şeyin məcburiyyətində deyiləm. İş yoxdur. Əgər bu iş verməyə qadir deyilsə, əgər bu xalqa xidmət eləyə bilmirsə, bu Kamal deyilən şəxs nəyə görə oturubdur? Biz onu bilmək istəyirik ki, o burada icra hakimiyyəti adı altında niyə görə oturubdur? O insan şəxsən mənə... Bundan qabaq işləyən icra hakimiyyətinin qəbuluna gedirdin, yenə də sənin problemlərini həll eləyirdi. Amma indiki icra hakimiyyətinə gedirəm, mənə susuz yerdən şəxsən torpaq verdirdi. Mən gedib onun ilə su tələb eləyirəm, maddiyyət götürməyəydin. Get nə bilirsən işlət. Mən bundan qabaq da YouTube kanalında öz çıxışımla onu bildirmişdim. Həmin Kamal mənim qapıma öz kənd sovet sədrimi göndərmişdi ki, mənimlə şərt kəsirdi ki, sən əgər yonca eləsən, su yoxdur, sən tağıl eləsən, sənin mən taxıl haqqını ödeyeceğim. Amma o dediği sözü əməl eləmədi. Şəxsən mən burada bütün torpaqlar istəyirəm ki, mən də su ağzından mənə həmin torpaq qədər torpaq ver, mən səndən su istəməyim. O insan mənə o torpağı da vermir. Amma torpağı hektarlarla Şahin, Tahtıq, həmin icra başçısı hamısı torpaqları alıb əllərinə, hektarlarla torpaq əkirlər. O torpaqları da deyib pulla almışıq. Əgər pulla alıbsa, mən o torpağı ala bilmirəm. Hektarın 200 manatdan hektarlarla, bəlkə də 20-30 hektar torbağın taxılın əkib biçir, ambarlarda saxlayırlar, qış gəlib bu vaxtda satanda da camata toxunluğu 1 manata satırlar. Nə səbəbdən? Biz niyə alıb sata bilmirik? Hamısın krisalar yer o taxılın, amma şəxslər azından çörək də tapır yeməyə. Biz sizdən artıq dərəcədə xahiş edirik. Məktəblərdən heç kimin xəbəri, həmin fərdə deyiləni, bütün məktəblərdə, müəllimlərdən xəbəri yoxdur, müəllimlər hamısı qapılarda hazırlıq yaradıbdırlar. Əgər o müəllim dövlətdən maaş alırsa, nəyə görə qapılardan da hazırlıq edib, təzədən pul yığırlar? Şəxsən mənim bəlkə imkanım yoxdur ki, mən uşağıma fənninin biri 25-30 manatdan hazırlığa göndərəm. Müəllimlər elə şərait yaradır ki, məktəbdə o dərsi keçmirlər, təzədən evdə məktəb açıb, cəmatda uşağından pul alıb hazırlıq. Sizdən xahiş edirik, dönə-dönə. Sizə biz üzümüzü tutub, ancaq gümən yerimiz sizsiniz ki, siz bu şeylərin hamısını aradan götürəsiniz. Xəstəxanalarda şəxsən gecə isminində duranlar xəstəmiz olur. Gedirik gecə isminində nə dərman var, nə iynə var, nə sistemlər var.
Deyirlər gedin alın gətirin biz bura. Əgər bu sistemlər, bu iynələr bu bizə gəlirsə, xəstəxanaya gəlirsə, biz cibimizin pulu ilə nəyə görə bunu gedib almalıyıq? Gecə bəlkə mənim elə bir ölənim var. Mən xəstəxanaya gedirəm, iynə yoxdur orada vurulmağa. Nə səbəbdən də gedib orada oturublar cəmaata gör xidmət edirlər. Burada hər öz başlı başınalıqdır, hər öz maaşın güdür, öz üçün, öz mənafiyin güdür. Əsas da bu məktəblərin hazırlıqların xahiş edirəm yığışdırasınız. Bu haqda ciddi tədbir görəsiniz. Müəllimlər məktəbdə keçsin o dərsi. Müəllimlər yoxsa məktəbdə keçdiyin təzədən bir də gedib evlərdə təzədən təkrarlayırlar. Çünki məktəbdə uşağa ciddi baxım yoxdur. Mənim də bacımın yoldaşıdır, bacımdır, bacım xəstədir. Uşağı 2 dənə əskər böyüdür. Səhər dövlət deyəcək ki, əskərlər böyüyüm, hə, dövlətin uşağıdır. Əgər bu icra başçısı başa düşürsə ki, dövlətin uşağıdır, onun atasına iş versin, o da işləsin, uşağı saxlasın.